Mütəxəssislər 30 gün ərzində hər gün bir diş sarımsaq yeməyin orqanizm üçün faydalı olduğunu bildirir. Sarımsaq vitamin və minerallarla, B6 vitamini, C vitamini, selenium və manqanla zəngindir. Onun tərkibindəki əsas maddə isə allisindir. İlk həftədə immun sisteminin gücləndiyini görə bilərsiniz. Sarımsaq antivirus və antibakterial xüsusiyyətlərinə görə təbii antibiotik hesab olunur. Qəbulun 12-ci günündə sarımsaq ürəyinizə təsir etməyə başlayır. Xolesterolu və qan təzyiqini aşağı salmağa kömək edir. Ürək xəstəliyi riskini isə azaldır. 3-cü həftədə sarımsağın zərərsizləşdirici xüsusiyyətləri təsir göstərməyə başlayır və bədəninizdən ağır metalları çıxarır. Alimlər 30-cu günün tamamında isə enerji səviyyənizdə və səhhətinizdə ümumi artım hiss edə biləcəyinizi qeyd edir. Bəs siz necə sarımsaq yeməyi sevirsiniz?